Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Qəbələ rayonu. Qəbələ şəhərində açıq ərazidə yanğın hadisəsi barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyi Dövlət Yanğından Mühafizə Xidmətinin Yanğından Mühafizə Bölmələri və Mülki Müdafiə Qoşunlarının şəxsi heyəti yanğın söndürmə işlərinə cəlb olunub. Hazırda yanğının söndürülməsi istiqamətində operativ və təxirə salınmaz tədbirlər davam etdirilir. İlkin məlumata əsasən təxminən 2 hektar sahədə məişət tullantıları, quru ot və kol kös yanır.